Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. DTV Aktual efirdədir. Azərbaycan hökuməti koronavirusla mübarizəyə gərəkən ən zəruri tədbirləri operativ şəkildə həyata keçirir. Nə xoş ki, doğma şəhərimiz bu sahədə öndədir. Bugünkü efirimizdə Sumqayıt ziyalıları iştirak edir. Böyük məmnuniyyətlə onları sizə təqdim edirəm. Şahin Məmmədov. Azərbaycan Sahibkarlar Konfederasiyası Sumqayıt şöbəsinin sədri, Qartal tikinti firmasının direktoru. Hər vaxtınız xeyir olsun. Şahin müəllim, istərdim söhbətimizi sizinlə davam etdirim. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev nümunə göstərdi. Bir illik əmək haqqını koronavirusla mübarizəyə dəstək fonduna bağışladı. Müəssisələr, fərdi şəxslər də bu təşəbbüsə səs verdilər. Sumqayıt sahibkarları da yəqin ki, geridə qalmadılar. Tamamilə doğrudur, söylədir. Ümumiyyətlə, dövlətin bu dəqiqə həm maliyyə və digər gücü çatır ki, hətta bu ianələr olmadan belə buna tədbirlər görsün. Ancaq burada bir sosial məsuliyyət var. Cənab Prezident də burada nümunə göstərməklə bu insanlara bir mesaj verdi ki, hər bir bəlaya sahibkarlar və digər fiziki şəxslər və insanlar birlikdə bu bəlaya qoşulmalıdır. Təbii ki, məsələn, bu fiziki şəxslərin, hüquq şəxslərin bunlara bu ianəyə qoşulması çox diqqət cəlb edəndir və bunun mənəvi tərəfi daha çoxdur. Məsələn, biz Qartal tikinti firması olaraq biz də bu fonda pul keçirdik və düşünürəm ki, digər sahibkarlar da bizim nümunəmizdə bunu qeyd edəcəklər. Ancaq məsələ tək bu pul keçirməklə deyil. Ümumiyyətlə, sahibkarlıq subyekti burada çox böyük bir, deyək ki, prezidentin özü də söylədiyi kimi, burada sahibkarlıq sözünün çox deməli İqtisadi fəallığı zəifləyir, onlara da müəyyən zərərlər dəyir və bunun üçün dövlət 1 milyard manat pul ayırdı ki, yəni bu iqtisadi aktivliyi saxlaya bilsin, məşğulluğu saxlaya bilsin. Mən fürsətdən istifadə edərək Sumqayıt sahibkarlarına bəzi məsləhətləri vermək istəyirəm ki, bu durumda biz nə etməliyik? Birinci, prezidentin də söylədiyi kimi ixtisarlara yol verməmək. İxtisarlara yol verməmək üçün də bir çox mexanizm var. Məsələn, biz təbii ki, hər il işçilərimizi ildə bir dəfə əmək, deyək ki, ödənişli məzuniyyətə göndəririk. Daha çox bax bu durumda, bu qarantin müddətində mümkün olan işləri, deyək ki, əmək məzuniyyətə buraxmaq lazımdır. 65 yaşından yuxarı əgər işçilərimiz varsa, bunlar bir mənalı şəkildə işə cəlb etməməliyik. Və deyək ki, digər bir neçə sektor var ki, bunlar ciddi zərər görür. Məsələn, deyək ki, bu restoranlar olsun, şadlıq evlər olsun, nəqliyyat sektoru olsun. Bu sahibkarlar da ciddi təsirə məruz qalır. Şadlıq evlərində düşünmürəm ki, ciddi problem olsun. Onlar elə məhərrəmlikdə də deyək ki, belə bir vaxtdan düzləşirdilər. Yəni, qrafik üzrə qrafikini yeniləyərək planlaşdırılmış toy mərasimləri eləyəcək. Ancaq restoranlar və digər yaşam əsələri, hansı ki, iş rejimi 12-dən 15-ə kimi müəyyən edilib, bunlar da həm çeviklik göstərməlidir, həm də ki, təbii ki, biz indi Sahibkarlar Konfederasiyası olaraq dövlətdə təkliflərimizi verəcək ki, yəni bu prosesdən zərər görən sahibkarlıq subyektlərinə dövlət necə, hansı mexanizmlərlə kömək edə bilsin. Burada həm vergi güzəşlərindən söhbət gedər, sosial müdafiə məsələlərindən gedər. Bax, elə bir nümunə deyim də, məsələn, biz həkim də buradadır. İnsanlar xəstələnəndə, əvvəllər Sovet dövründə biz görürdük ki, gedirdi işdən azad olmaq varan spravka götürürdü və bunun ödənirdi sosial müdafiə fondları tərəfindən. Ancaq indi belə bir qanun vergilikdə var ki, yəni 14 günün sahibkar ödəyir, 14 gündən yuxarı artıq bu qalarsa, onda sosial müdafiə fondları. Bəlkə bu dönəmdə, bu kritik vaxtda bunu bir az, məsələn, bura bir deyib, biz də təkliflərimizin biri də bu olacaq ki, bu dönəmdə əgər kimin tibbi arayışı varsa, onların əmək haqqını Dövlət Sosial Müdafiə Fondu qarşılasın və digər mexanizmlar var, bunları sadılamaq istəmirəm. Ancaq bir Sahibkarlar Konfederasiyası olaraq ikinci bir diqqət çəkən, yəni ofis işçiləri də burada ciddi risk faktorudur. Yaxşı olar ki, onların evindən idarə etmək, indi internet, hamının evində öz şəxsi kompüteri var, interneti var. Yəni, öz evindən işini idarə etmək deməli, praktikasına da ciddi fikir vermək lazımdır. Və digər tərəfdən deyək ki, əgər bugün vacibliyi, məsələn, hansı ki, bu karantin dövründə mütləq bu işi yerinə yetirmək bir o qədər vacib deyilsə, mümkün qədər onları sonraki dövrə ərtələmək lazımdır ki, yəni bu dövrdə insanların bir-birilə təması azalsın
və bütövlükdə prezident də söylədi kimi sahibkarlar da bir deyək ki, buna ciddi bir solidarnos, yəni dəstək ki, birlik göstərməlidir ki, yəni mümkün qədər işçiləri əmək müqaviləsi ilə, xidmət müqaviləsi ilə işləyən işçilər də deyək ki, baxmayaraq ki, indi bizim sifarişlər azalıb, bir çox yerlərə artıq biz işimizi dayandırmalı olmamışıq. Çünki sifarişçilər bura izolyasiya qoyub və yaxud xaricdən mal ala bilmirik, xaricdən idxal edə bilmirik. O dövlətlər də qapalıdır. Ümumiyyətlə, bu proses, bu koronavirus bütün dünya iqtisadiyyatına, Azərbaycan sahibkarlarının fəaliyyətinə ciddi təsir göstərir. Və prezident də söylədiyi kimi, dövlətin göstərdiyi bu, deyək ki, ayırdığı pulu bu istiqamətdə xərcləmək olacaq. Ancaq düşünürəm ki, bunun meyarları Nazirlər Kabineti qısa müddətdə cənab prezident tapşırıb ki, bu meyarlar açıqlansın, hansı meyarlara görə, hansı kateqoriyalı sahibkarlar bu güzəşlərdən istifadə edə biləcək və deyirəm, onu gözləmədən də biz təbii ki, təkliflərimiz bu meyarlar açıqlanandan sonra mən subqay sahibkarlarını çağırıram ki, utanmaq yox, yəni ciddi şəkildə, qanunvericiliyə uyğun şəkildə bu meyarlara uyğun öz deməli istehsal fəaliyyətində dövlətdə müəyyən güzəştlər üçün müraciət etsinlər. Təşəkkür edirəm. Mən istəyirəm Şahin müəllim, maarifləndirmə işi ilə bağlı sizə də müraciət edim. Qartal tikinti şirkəti böyük bir şirkətdir. Təbii ki, indi hər yerdə iş dayanıb, hamı karantin vəziyyətindədir. Bəs siz necə tabeliyinizdə olan işçilərinizə maarifləndirmə işlərini necə təqdim edirdiniz? Sahibkarın dövlət müəssisəsinə fərqi odur ki, deyək ki, müəllimlər evdə oturursa, bunlar əmək haqqını rahatca dövlət büdcəsindən alacaq, amma sahibkar evdə qal və maaşsız qal, bu biraz düzgün deyil. Yəni, biz mümkün qədər, biz istehsal sektorunda məşğul olan sahibkarlar mümkün olan qədər öz fəaliyyətini davam etdirməlidir ki, bu işçilərini əmək haqqı ilə təmin edə bilsin. Yəni, bizim, deyək ki, evdə oturaq, heç bir iş görmək bu bizim üçün uyğun deyil, amma bunun həlli yollarını biz, yəni bu riskləri azaltmaq yolu ilə. Yəni, biz dediyimiz kimi, bizim ofisin girişində və yaxud iş obyektlərində mütləq o dezinfeksiya, məsələn, spirtdən, maskadan və s. istifadə edilir. Biz tövsiyə edirik ki, deyək ki, bunlar bir-birindən aralı işləsin, yaxın işləməsin, digər o sifarişçinin, deyək ki, obyektlərindəki işçilərlə təmasda az olsunlar. Ancaq təbii ki, bu şərtlər daxilində, bu maarifləndirici və çox yaxşı ki, həm bizim işçilər, həm sifarişçinin, deyək ki, personalları bu ciddi məsələləri başa düşür və bu maarifləndirici Nazirlər Kabinetinin yanındakı, deyək ki, bu qərargahın verdiyi tövsiyələrə əməl edirlər. Yəni, dediyim budur ki, sahibkarların işi biraz çətindir. Yəni, bu eyni zamanda həm istehsal fəaliyyətini, xidmət fəaliyyətini davam etdirməlidir, həm də bu xəstəlikdən qorunmalıdır. Burada da dediyim kimi əsas məsələ bu maarifləndirici, bu şəxsi gigiyena və digər tələflərə əməl etməklə bundan istifadə etmək. Yenə dediyim kimi, o mexanizm ki, Nazirlər Kabineti meyarları müəyyən edəcək, düşünürəm ki, o da sahibkarlara müəyyən bir dəstək olacaq ki, bu zərərlərdən sahibkarlar qismən dövlətin köməyindən istifadə edə bilsin. Aydındır. Bizə ayrılan efir vaxtımız sona yaxınlaşır. Sonda hər birinizə belə bir sual vermək istərdim. Tövsiyələriniz varmı bizi izləyən televiziya tamaşaçılarına? Mən də təbii ki, sahibkarlara müraciət olaraq bildirirəm ki, bu dövrdə, yəni qarantinlanla bağlı, deyək ki, məhdudiyyət olan sahibkarlar subyekti işini o tələblərə uyğun. Məsələn, restoran deyək ki, pul qazanmağı düşünməsin və yaxud nəqliyyat sektoru rayondan insan daşımağı pul qazanmağı düşünməsin. Burada onu düşünmək lazım ki, sən öz bu fəaliyyətindən digərlərini də bu virusa yoluxladıra bilərsən. Bir də ki, bu çox vurulur. Bu, məsələn, tutaq ki, bir güzəşlər də sahibkarlar bir deyək ki, bu icarə haqları digərlərdir. Bunlarda da müəyyən bir-birindən güzəşlər tətbiq edərək düşünürəm ki, bu bəlanı birlikdə, cəmiyyətlə, hökumətlə birlikdə sahibkarlar da atlatmağa çalışmalıdır.